Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. İdeal bədən ölçüsü ilə tanınan aktrisa Pərvin Abiyeva sosial media hesabında canlı yayım açaraq əsəbləşib. O bir çox suallara cavab verib. Patı ilə arıqlayırsan deyənlərə əsəbləşən aktrisanın videosu izləyicilər tərəfindən maraqla qarşılanıb. Sözü gedən videonu sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Buyurun, izləyin. Meldik patı. Dünyanın o kadar bahalı narkotikleri gala gala, yani patını yarıştırdınız da mənə. Hiç olmasın neyse bahalı bir şey desiniz, yanmaram. Düşük düşük danışırsınız. İllerde idman edirəm, her idmanımı da gözünüze sokuram. Bu sözü diyenlerden gelir. Gözünüze az kalıram, soxam ki, paxlavalar edirəm, buradan çiğinler edirəm, buradan ayaq əzələsi edirəm. Patı elədi də, bütün bunları patı elədi, hə? İnsanda səviyyə deyilən bir şey olmalıdır. Çoxmasa sözü yazanda, liş bir söz, ya, neyse yazın, ürək bulandırım, ama özünüze yani bu kadar negatif götürürsünüz.